illərdir Nasibəri Dostəliyeva ilə Brilliant Dadaşovanı düşmən edən səbəb. Brilliantla danışdıq, dedi ki, mən məhkəməyə vermişəm belə-elə. Dedim, Brilliant, nə istəyirsən belə. Onlar barışacaqmı? Bu şeyin üstündən xət çəkirəm. Nasibəri Dostəliyeva Töyə Aygün qalmaqalında kimin tərəfində dayandı? Uşaqlığından canın qoyub sənətə. İllərdir bacısına efir qadağası qoyduğu deyilən Nasibəri hansı şok səbəbi ortaya qoyacaq? Zeynəb öz bacısının üstündən cız çəkə bilər. Bunlar hamısı səhər-səhərdə.